Əfsanə, sizsiz də, götür mikrofonu. Görə səni də ora keçirdirəm, yoxsa yox. Allah Allah, qulaq gündə bir şey işitməsən. Nə bilim, valla. Fatimə xan, birdən desəydi, mən belə yaxşı şeir deyirəm, musiqi oxuyuram və s. Şeir deməklə evlənmək olsaydı, aydın çoxdan arvada almışdı. Eşdin Fatimə xanıma şeir yazmışsan. Yox, sən Allah yazma lazım. Hə, valla. Sən axıncı növə nətən şeir yazdısın, 2 il buradan uzaqda yazdım. Lazımdır. Gəlib yenə şeir gəl. Eyb yox, əfsanənin də biz ona hüquqçuna sayıracaq, amma əfsanə kimi qızların başına bəzən belə haqq hesablar gəlir. Demək olar, 3 aydan biz, 4 aydan bir biz bunu təbliğ edirik ki, mütləq qaydada bunlar təbliğ olunsun. Deyir, qaynanası cəhizlərini vermir, 2 il evli olub. Və solmaz da onun qaynanasıdır. Niyə vermir ay əfsanə? İçindən, bana dedi ki, gəl beş əşyaları çıxardı. Öyle hörmət eləmə. Onda ne kadar tərbiyəli insanlar. Valla, bak, ona belə, bak, onu mən bilə-bilə dedim ki, bak, belə insanların başına gəlir, yox. Mənə dedi ki, gedək əşyaları çıxardaq, getdik çıxardamağa, bizi döydülər. Sən birinci evliliyin idi, niyə alınmadı? Arvat gün güzəran vermədi qaynən. Qaynana. Qaynanam vermədi, yoldaşım gün güzaram vermədi. Nə inir dayanam, nə inir sənə qaynanam? Yemək vermədi, işmək vermədi. Sən yemək vermədi. Niyə balam, niyə vermədi? Bülüm mən. Tək oğlu idi. Uşağın var mı qızım? Xeyr, yoxdur. Uşağın da yox. Oğlu, ərin nə deyirdi yaxşı? Ərim də o deyən deyirdi. O deyən deyirdi. Cəmi bir oğuldu. Bəli, mən bəzi qaynanalar. Tək olan analar, həmsə oğulanlar. Ay, bir dəqiqə dayan. Mənim də tək mən... oğulanım var. O nə deməkdir ki? Mən bir gəlini gətirirəmsə, o da bir kişinin qızıdır. O da gəlib xoşbaxt olmağa. Oğlumu niyə qısqanıram, əstəğfurullah mən? Həmşə bir olur. Bu nə deməkdir? Nə qədər olar ki, siz diskursiyon ola bilərsiniz. Vallahi elə bir şey yoxdur. Analar həmşə qısqanıb. Mümkün deyil. Sadəcə olaraq, mən bəzi qadınları anlamıram. Sən artıq dövranını keçmirsən. İndən sonra sənin xoşbəxtliyin, sənin balalarımın xoşbəxtliyidir. Əgər bu gül kimi qızdır, gətirmirsən, neynə məlidir bu? Gərək birini sən deyəndə, beşin də bu deməliydi, onda normal olardı. Dərhal əfsanə görülüb və bir-iki nəfər zəng elib əfsanə ilə bağlı deyəcəklərim olacaq. İndi qısa aramız olacaq. Bu arada dünən bu TikToker, bu fenomen uşaq Anarla, nə idi, Adəmlə bağlı görüntüləri gördüm. Həm yazığım gəldi sözündüzə, həm də uşağın müraciəti var deyir. Telefonlarımızı da alıblar əlimizdən. Status yazmışam ki, atasını buraxın, amma telefonları buraxmayın. Bu telefon doğrudan da problemdir də başdan ayağa. İndi bir qısa ara verəcək, gəlirik və qaynana, ay qaynana, Sabirə. Qaynanalar niyə belə əfilan kimi göstərirlər, mən bilmirəm. Niyəsini deyəcək əfsanə, yeməyini də kəsiblər qızın, bir qısara verək. Yeməyini amma yaxşı kəsiblər. Ay, əfsanə, götür görün mikrofonu, haradan gəlmişsən? Mən Yevlax rayon hadisəli kəndi. Yevlaxdan gəlmişsən? Bəli. 2 il cəmi evli oldun? Bəli. Döyüblərmi səni? Üstündə döyülmüsən qızım? Yemək verməyib, işmək verməyib. Yemək yox, yemək vermədi, bunu başa çıxın. Çift gəlib. Səni niyə döyüdü? Yemək vermədi üçün səni döyəbilməz, axı sən onları döyməlisən. Aranı qarışdırdı, döyürdü. Qadın aranı qarışdırırdı və səni döyüdü. Nəyici sənin? Qoğunluğun çatıraxı deyirlər. Çatmır qoğunluğun. Var elə insanlar, Amir. Mən bir dəfə hətta qulağımdan işitmişəm ki, deməli, qaynana qızına zəng eləyir. Oğlunu deyir, ha, deyir, oğlum döyürdü gəlini. Mən deyir, tez sakit çaradan keçdim ki, baxma, mən orada olsam, gərək bunları ayıram. Belə analar da var. Yəqin oğlunu paylaşa bilmək. Yox, nəyə döyürdü, yemək üstündə? Yemək, işmək, bab elə. Nə işləyir yoldaşın? İşləyib elə birdi. İşləmir, eləmir, hələ bir səni də döyürlər üstəli. Hələ mənim qardaşım ona traktor aldı, verdi. Niyə? Ki... Qabacıma basın. Hələ bir sənə böyüd eləyirlər, o misal var. Hələ sənə aparardı evinə, o traktor da sənə adına verərdi. Sən də verərdin onu arendayla, özün-özünə baxardın da. Nə vacibdir ki, sən bir döylə-döylə oturmuşsan orada? Problem odur ki, gezlələri bəzən başa qaldırırıq. Problem budur. Ay, əfsanə. Əfsanə, bir dəqiqə sakin olaq, xahiş edirəm. Qaynananın neçə yaşı var? 67. Cavan adamdır da. Amma bu döyülmə hadisəsindən bir mesaj almışam ki, yəni, küçədə baş verib bu döyülməyin biri, sən də babat döyümsən.
Düz söhbətdir mənim. Arada sən də vurmuşsan deyə. Vurmamısan heç? Ancaq durub baxmısan. Yaxşı eləmirsən döyümsən. Sən döyəndə sən də həm onların üzünə baxmalıydın ki. Yəni, o bizim mənada demirik də. Yox, yox, Amil müəllim, anlaqsız vəziyyətdə döyüb onları. Onda anlaqsız o, həmin vaxt insan əsəbi olur, özündə olmayıb. Yoxsa belə adam döyən oxşamır. Başım onu döyməlidir, o döyən baxmalıdır. Polisə düşmüsən mi? Bəli, düşmüşüm. İki dəfə. Nəyə üstündə düşdün? Biz mülk üstündə. Sağ olsun tamaşaçılarımız və mən bir daha daxil istəmərdim. Şəlalət da. Təşəkkür edirəm. Əfsanə. Əfsanə, sən 2 il getmisən də orada. Mülk qaynana gəlin mülkündən yəqin. Sən nə yatdın, nə yoxu gördün ki, hələ bir oradan maldır, nəsə də istəyirsən. Mən özümün mülkümdür. Öz yazılı işlə. Cehiz əşyalar. Ev məşdərvi istəyirsən. Mən öz məşdərvi istəyirəm. Mən getdim çıxartmağa, hələ bizi döydü ana-bala. Amma oğlan evlənib. Bəli, evlənib. Səninlə rəsmi nikahı var idi mi? Xeyr, yox. Onunla var. Var. Və sənin evladın olmayıb, onun indi evladı olub. Bəli, var. Və bu uşaq üstündə olub çox söhbətlər. Bəli. Sənin uşağın olmayıb. Nə olub ki, arvadın uşaq olmayanda onu boşuyurlar. Bu nə deməkdir ki? Getdik məhkəmələrə, dedi ki, gedin məhkəmə gəlsin, çıxardaq. Məhkəməyə də getdik, məhkəmədə də istədik ki, adam verin, gedək veşimizi çıxardaq. Məhkəmə də vermədik. Nə veşlərin var orada? Mən pal-paltar, qızıl əşyaları, qavqaşaq, traktorun ləmzəmatlarının hamısını uğurub satıb. Sənin normal toyun olub da, gəlin paltarı geyinib gəlmişsən. Xeyr, pandemiya devrində olub. Of, nə qədər deyirik, nə qədər deyirik, nə qədər təbii edirik. Nikahın olmayıb, biz nə ad verək? O deyəcək elə belə, bəlkə də evə işi yoxdur, gətdim yanımda saxladım. Kaset var, yoxlarda. Nə kaseti var? Toy kaseti, diski. Yəni, mən o qaynana yerin olsam, çoxdan qırıb tulamışım o kasetini. Əzim, sənin zaksın olmasa da, rəsmi nikahın olmasa da, apardığın cehizləri geri ala bilirsən, narahat olma. Hətta qızıllar, qulaq as, qızıllar verilibsə, söhbət, qulaq as, sənə verilən hədiyələr var, əzizlərim, hər kəs bunu bilsin. Hədiyənin zaksa aidiyyatı yoxdur. Verilən qızıllardır, sonra özün gətirilib cehizlərdir. Sonra özünüzün adını olan, yəni özün o traktor deyirsiniz, nə bilim, nə deyirsiniz. Onların hamısını çıxarda bilərsiniz, problem yox. O kimin adın adı ki, o traktor? Traktor mənim adım adı. Onu da anonlarını satıb. Yox, sənin adı var deyəndə evlənəndən sonra sənin adı var keçir, yoxsa əvvəldən sənin adı var? Əvvəldən. Hə, onda olar. Mən ona demirəm ki, öz aldıqlar. Mən öz aldıqlarımı versin, çıxarsın, versin. Allah, bu adam ədalətli adam. Mən ona baxan kimi görürəm ki, adam ədalətli adamdır. Kimisə malını gözükən adam deyil. Mən aldıqlarımı niyə götürürsən ki? Nə qəribə insan. Mən ən paltarlarımın hamısını götürmüsən, elə şey olur. Ver də mən paltarlarımız adamı. Ona görə özümü öldürürəm ki, ay cəmal, bizim böyüklərin özümüz qarışıq olur, tərbiyə ehtiyacı var. Sonra uşağın üstə düşür ki, uşaq niyə belə olur? Bunu eləyən böyüklərdir, uşaq deyir ki. Anandır o. Siz vermişsiniz qızı zorla. Götürün mikrofonu, otur. Otur, otur. Niyə ağlayırdı, elçi gəlirdi da? Hə, elçi gəldi, ağladı, qısqadı. Bir dənə uşaqdır. Ay, anam, adam elçi gələndə ağlayır ki. Hə, yalvardı, yaxırdı. Yox, yəni gözündən yaş çıxdı düzündə amma. Yox, niyə ağlayır? Elçi gələndə gözündən yaş çıxdı. Niyə ağlasın, səbəb nədir? Çıxdı deyir də, çıxıb da. Niyə ağlasın, səbəbi nə idi? Oğlu xəstə idi, şikəsdi idi, ilk dəfə qız alırdı ona. Ona görə 2 il aşaqlayıblar. Sən neçə ildə Anangildəsən? 2 ildə Anangildə... Elə sən Anangildə kökərmisən, hə belə? Bə. Gəl səni qaytaraq, ora təzdənən arıqla qayıt. Cəmaat maya bıraxır arıqlanmaqdır, gedir orada qal. Həm ziyarət, həm tizarət. Amma cehizlərinlə bağlı addım atılacaq. Ancaq mikrofona deyir, mikrofonu ver anası. Mən istəyirəm ki, o maa heç nə almayıb. 2 dənə bir şəkət alıb, 1 dənə də don alıb, nə alıb, bilmirəm. Onlar heç, onu götürsün. Niyə götürsün, o da səndir. Yox, amma mən aldıqlarımı qaytarsında da. Əfsanə, sənin özünün bir əlinin sənəti varmı, nəsə bir iş görəsən? Buxalteriya mı, xoşam? Buxalteriya mı, nə harada işləyir? Sənin elə bir sənətin var əlində, elə bir sənətin var ki, nə bilim, ömürü çörəyin var, belə o ər kimi neçə ərləri saxlaya bilərsən. Sən mənə də görüm, sən niyə işləmirsən bəs? İş yeri yoxdur. Niyə iş yeri yox, yevlaqdadır, elə mi? Mən maraqlanacam, çalışacam sənə bir iş yerə. Mən də elə onu düşünürdüm. Bir iş tapaq sənə. Bir iş tapaq. Yevlağa səsləndirəm buradan. Yevlağda özündə qalırsan kəndində. Kəndində. Yaxın da mərkəzə yəqin. Çox xahiş edirəm. Bax, bu xarici deyəndə. Əsas işimi bilirsən də. İşləmişəm mi 200 lə? İşləmişəm. İş təcrübəsi də var. Nə yaxşı. Bax, orada təzə-təzə marketlər açılıb. Böyük marketlər. Hətta mən təşəkkürlər
traktor 100-dən kişiyə də. Valla. Mən də qardaşım verdi ki, traktordur. Allah baş-başa verək dolanır. Onu mütləq məhkəmə ilə həll eləyərik, amma evlatdan bizi izləyən şirkət sahiblərindən xahiş edirəm. Əfsanəyə bir dəst çox abırlı, həyalı. Mingəçevirdə də olsa olar, Yevlaqda olsa yanaşıdırlar da zaten. Mingəçevir elə yer dedi ki, nə o yanlıqdır, nə bu yanlıq. İnanırsınız, adama yaxın gəlir, get-get yol qutarmır, get-get yol qutarmır. Elə Yevlaqda olsun, böyük marketlər açılıb, eşitmişəm orada, mənə bir-iki məlumat gəlmişdi və onlara təşəkkür eləyərik, adın çəkərik. Təbliğatını eləyərik, təki sənə bir iş versinlər. Bizim nəvrəmizi göstərdiyin zəhmət olmasa. Rayon yerlərində balaca-balaca marketlər var. Bax, mən bilirəm, bizim qohum var, o deyilir. Böyük marketlər açılır orada. Hələ onu demirəm, balaca-balaca marketlər var, onlar buxalter işimi bilmirlər. Bax, bu tipdə insanlar axtarır ki, mənim buxalter işimi görsün, hörmə maaş versinlər ona. Bax, sən çalış bu işlərində. Rayon yerli kassada falan da işləyə bilərsən sən. Belə tərbiyəli xanımsan və inanıram. Nömrəmizi göstərdiyin zəhmət olmasa, bizi oradan izləyənlərdən xahiş edirəm. Bizimlə əlaqə saxlasınlar. Və qaldı bu ceyiz məsələsinə və ceyizə də inşallah müraciətimizi eləyərik, yazıb göndərərik. Mən inanıram ki, bəlkə söz söhbət olmasın, lazım deyil belə mübahisə özləri sülhə gəlsinlər. Bəlkə götürüm, də arası əlimi. Zəng elədi ki, beş çıxsın da. Yox, arvat idi, olmaz, beş çıxa verməyəsin. Niyə vermirəm, ne deyirik? Beşmə içində aynı olmaq. Mebellər vermişsiniz? Mebel olmuyordu. Qavqa şahsat, hamısı, heç nə gətməmişəm, hamısını uğruyubdu arvat. Traktor sənin adınadırsa orada nə gəzir bəs? Orada olan vaxtlar olur. Ərinə verir. O traktora sorğu versin də. Yox, traktoru götür. Cehiz. Ay qadam, traktoru götürmək rahat. Yox, traktoru verməsə, məhkəmə ilə alma olur. Hə? Diskidir, qıçqıçıdır, təkərdir. Bax, bunların zapsaslarının hamısını satıbdır. Çəkib traktoru cehiz. Elə bir ot çalanlar zaten, hamısını satıbdır. Traktorun özü haradadır? Traktorun özü bizdə. Evdə, evdə. Bəli. Ehtiyat hissələrini prosesi satır. Nə qədər ziyan vurur? Dəmir yiyib də. Nə qədər ziyan vurur? Çox. Nə qədər? 5000, 3000. 5000 olar. Nə şey? Kənd camaatı da bilirlər, bahalı deyirlər. Bahalı şeydir, hə. Fatıma xanıma da traktor alıb verən olsaydı? 2000 də ən ucuz. Ay, traktor 6000 almışam. 6000 almışdı. 6000-ə traktor almışam. Kreditə girib, oğlumla, özüm kreditə girib 6000 traktor alıb. Sən nə gözəl anasan, 6000-ə qızla burnundan traktor gəlsin, alıb. Ana, burnundan gəlsin, mən onu gəlsin, gəlsin. 6000 traktoruna vermişəm, 2 dənə ot piçən almışam, kıçı-kıçı, bir də nədir, diski. Niyə alırdın o traktor? Qızın evdə mi qalmışdı, niyə alırdın? Dedim, qoy dolansın. Dolansın, aparan da, bu oğlan az fikirləşməlidir. Yox, mən bir şey başa düşmürəm. Bu gəlini gətirəndə oğlan nasıl fikirləşməlidir? Mənim qızım nə, gəlim nə yiyəcək? Oğlum nə, qızlar nasıl niyə fikirləşir ki? Aldı uşaq, ikisini də satdı. Ondan sonra haçarlarını oğrada apardı, satdı. Nələr yaxdı? Belə valideynlər var, yox, qızlarına görə eləyir. Neçə övladınız var? Gezdən çox. Qız da ikisi də. Oğlan evlənib. Can ay əfsanə, can. Yaxşı, yenə də deyirik. Bir iş olsa, səliqəli işləyər, təcrübəsi də var Yevlaqda və qaldı bir məsələlərdə, görək də mebel yoxdur ki, deyə mebel var. Heç olmasa paltarlar da belə başa düşdüm. Paltardır, aydıdır. Bir də qavlarını görüşdür. Qavlar, qızıllarına bax, kasetin də yoxdur sənin özünün, toy kaseti. Bizdə yoxdur, onlarda var. Onlardan almaq çətin. Şəkillərin varmı? Hə, şəkillər də bəs eləyir. Şəkillərin üstündə qızılın var da, yəni, hə. Hə, şəkillər də bəs eləyir. Qızılı şəkil məhkəməsi biz verdik. Yevlağın məhkəməsinə, dava, milisələrə düşdü. Aa, deyəm bir dəqiqə, məhkəməviz olub ondan bağlı. Bəli. Bəs nə oldu sonra nəticə? Məhkəmədə Toğru müəllim çıxartdı, bir dənə pulum çeyni, qətnaməsini. Nəyin? 250 manat pul vermişəm qətnaməyə, bir dənə şeyə, hökumətə keçirmişəm. Bir dənə pulum... Qərar nə çıxdı? Ha, qərardan sor. 1750 manat. Hə, qızıllara görə. Qızıllara yox. Pul çıxdı, 2000 manatı... Kreditə girib gərə pul vermişəm. Yox, 1750 manat nəyin ödənişidir eləmək üçün qərar çıxadır? Verdiyim pulun, kredit. Pul da vermişsən, sübut eləmişsən. Bəs qızıllarla bağlı? Qızılları da verdi Şəki Apiyyəsi məhkəməsinə. O da dedi ki, yox, sən Toğru müəllimi. Niyə ora-bura yazmışsan, bir dənə qızılı çıxardaraq. 250 manat da Toğru müəllimi. Şey, Elçi müəllimi ödəmişəm. Rüsumdur, o rüsumdur. Hə, Elçi Hüseynov ödəmişəm. O da mənə çıxartdı bir dənə qızıl. O deyək, hamısını gətmişəm. Baxarıq. Baxarıq. Yaxşı.